Herkese salamlar. Yeni YouTube kanalımın ikinci videosuna hoş gelmişsiniz. Bəli, bugünkü videonun mövzusu Almanya haqqında bilmədiyimiz, daha doğrusu çoxumuzun bilmədiyi və mənim də bura gələndən sonra çoxsunu öyrəndiyim 10 fakt olacaq. Elə isə gəlin başlayaq. Birinci fakt. Almanyada bazar günləri və bayram günlərində mağazalar bağlı olur. Və bunun tarixçəsini araşdırmağa qərar verdim. 1900-cü ildə qəbul olunmuş qanuna görə insanların həftədə bir dəfə ailələri ilə keçirəcəkləri zamanları olmalı idi. Təbii ki, bunda kilsənin də rolu böyük olubdu. Belə ki, həmin dövrdə kilsə istəyirdi ki, insanların bazar günləri boş vaxtları olsun, ailə ilə keçirə bilsinlər və həmçinin təbii ki, bütün ailə birlikdə kilsəyə ziyarət edə bilsin. Bəli, ikinci fakt isə odur ki, Almaniyada böyük ərzaq mağazaları, böyük şəbəkə mağazalar kiçik mağazalardan daha ucuzdur. Səbəb isə kiçik mağazalarının çıxarlarının daha çox olmasıdır. Böyük şəbəkə mağazalar böyük miqdarda sifarişlər verdiklərinə görə, yəni ərzaq şirkətlərindən daha böyük endirimlər əldə edirlər. Üstəlik bu mağazaların işçi qüvvəsi çox vaxtı, hamısını deməyim, çünki yəni full time işləyənlər də təbii ki var, amma çox vaxtı mini job dediyimiz part time şəklində işləyənlərdən də ibarətdir. Və bu da o deməkdir ki, onlar cəmi ayda 450 avro qazanırlar. Ancaq bu şərt altında, yəni bu dövlət tərəfindən tənzimləndiyinə görə onlar sadəcə olaraq ay ərzində cəmi maksimum, yəni 49 saat işləməyə qadirdirlər. Üçüncü fakt isə Almanya Avropada avtomagistral yollarında sürət limiti olmayan yeganə ölkədir. Bu o demək deyil ki, bu hər zaman keçərlidir. Deməli, avtomagistral yol əgər yaşayış məntəqəsinin yaxınlığından keçirsə, orada məhdudlaşdırmalar nəzərdə tutulur. Axşam saat 10-dan səhər saat 6-ya kimi maşınlar sadəcə olaraq 120, maksimum 120 km saatda sürətlə hərəkət edə bilərlər. Bunun da səbəbi ətrafda o həmin yaşayış məntəqəsində yaşayan insanların istirahət hüquqlarını qorumaq üçün nəzərdə tutulubdur. Amma son zamanlarda siyasətçilər arasında gedən söz-söhbətlərə görə ola bilsin ki, bu qanun dəyişdirilsin və saatda 130 km sürətlə hərəkət etmə məhdudiyyəti qoyulsun və bu günün bütün saatları üçün olsun. Dördüncü fakt isə budur. Almaniyada taksi bir dəbdəbədir. Bəli, Almaniyada çox yeniyetmə cəmi 16 yaşına çatanda başlayırlar sürücülük vəsiqəsi almaq üçün kurslara getməyə. Və onların növbəti addımı çox vaxtı artıq tez bir zamanda maşın ala bilməkdir. Təbii ki, bunun da səbəbləri var. Çünki Almaniyada adətən, belə deyim, böyük şəhərlərdə deməzdim, amma biraz şəhər kənarında yaşayanlar üçün ən əlverişlisi şəxsi maşının olmasıdır. İctimai nəqliyyat heç də ürək açan vəziyyətdə deyil. Yəni tezlikləri, gəliş saatları filan, yəni bunlar çox çətinlik yaradır insanların yaşayışında. Ona görə də çox vaxt demək olar ki, hər kəs maşından istifadə etməyə çalışır. Sual oluna bilər ki, bəs niyə almanlar çox vaxt taksidən istifadə etmirlər? Taksi Almaniyada çox bahalıdır. Və almanların da özünün dediyi kimi, taksi ist ein Luxus in Deutschland. Yəni taksi bir dəbdəbədir Almaniyada. Yəni taksidən istifadə edə bilirsənsə, deməli sən bunu qarşılaya bilirsən. Yəni yüksək böyük bir məbləği qarşılaya bilmə iqtidarındasan, belə deyək. Beşinci fakt isə budur. Almaniyada heç kəs aclıqdan ölmür. Və bunu ilk dəfə iş yoldaşımdan eşitmişdim. Səbəbi isə belədir. Almaniyada işləməyən şəxslər dövlət tərəfindən yardım alırlar. Həm evlə təmin olunurlar, həm də üstəlik aylıq xərclərini, ödənişlərini eləmək üçün müəyyən məbləğ alırlar dövlətdən hər ay. Və bu o deməkdir ki, İşləyən insanlar hər ay dövlətə çoxlu vergilər verirlər. Həddən artıq dərəcədə çox yüksək vergilər var və insanların dövlətə verdiyi vergilərdən əldə olunan vəsaitlə həmin o işsizlər müəyyən məbləğlə təmin olunur.
Əgər işsiz şəxs tam sağlam vəziyyətdədirsə, işləməyə malikdirsə, onda Azərbaycanın Məşğulluq İdarəsi dediyimiz və burada da Job Center deyilən bir yer var. Ora müraciət etməlidirlər və ondan sonra həmin mərkəzdən onlar müəyyən iş təklifləri alırlar. Cəhd etməlidirlər ki, bu gələn iş təkliflərindən tez bir zamanda hansısa birini seçsinlər və işləməyə başlasınlar. Nömrə 6. Gündə bir dəfə isti yemək. Almanlar səhər yeməyini çox yaxşı yeməyə çalışırlar. Günorta adətən isti nahar yeməyi yeyirlər. Çox vaxtı axşam yeməyində isti yeməyə üstünlük vermirlər və deyə bilərəm ki, çox alman, əksər alman, yəni gördüyüm qədərilə gündə ikinci dəfə isti yemək yeməyi heç də sevmir. Bunu deyə bilərəm ki, bəlkə də bu adətən yaşlı təbəqə üçün daha çox keçərlidir. Amma müxtəlif insanlardan, iş yoldaşlarımdan da yəni bunu görə bilərəm. Deyə bilərəm ki, işləyən şəxslər üçün təbii ki, çox da asan olmur. Bəzi iş yerləri var ki, yemək vermirlər və o zaman təbii ki, almanlar çox vaxtıda yəni bizim kimi isti yemək aparmağa çalışmırlar özləri ilə iş yerinə və sadə çörəkdən, kolbasdan filan belə şeylərdən istifadə edirlərsə, onda axşam yeməyində çalışırlar ki, isti yemək yesinlər. Əks təqdirdə çox da yəni yayğın bir hal deyil axşamların isti yemək yeyilməsi. 7-ci fakt isə əslində Hitlerin heç də milliyyətcə alman olmamasıdır. Bəlkə də bəziləriniz bilirlər bunu və əslində mən də bilirdim, bunu təxminən eşitmişdim. O Avstriyada doğulub, növbəti illərdə bir neçə il sonra ailəsi ilə Almaniyaya köçübdü. Bunu bütün dünyada çox adam bilmir və alman olduğunu düşünürlər və bu fakt təbii ki, yanlışdır. 8-ci fakt isə odur ki, almanlar öz ölkələri ilə heç də fəxr etmirlər. Baxmayaraq ki, Almaniya dünyanın və Avropanın çox önəmli ölkələrindən biridir və iqtisadiyyatına görə dünya beşliyindədir. Amma insanlar bu faktları heç də çox da belə yəni gözlərində böyütmürlər. Və bunun səbəbi 2-ci Dünya müharibəsi zamanından gəlirmiş. Məktəblərdə belə uşaqlara çox böyük, uzun illər ərzində tarix dərsi keçilir və bu tarix dərslərində çox hissə Dünya müharibəsinə ayrılır. Və uşaqlara sadəcə olaraq aşılanır ki, almanlar həmin dövrdə çox pis insan idilər, müharibə etmişlər bütün dünyaya qarşı, çoxlu insanlar öldürmüşdülər və plus bu heç vaxt bir daha təkrarlana bilməz. Biz belə olmamalıyıq. Yəni sadəcə olaraq bu uşaqlara öyrədilir. İş orasındadır ki, almanlar hətta öz bayraqlarını belə eyvandan çox da asmırlar. Yəni ətraf insanlar tərəfindən heç də xoş qarşılanmır bu hal. İnsanların günahı deyildi. Yəni böyük bir müharibənin başlanması, dünya müharibəsinin başlanması. Onlar da yəni Azərbaycandan ki necə ki o dövrdə insanlar əskərliyə məcburi aparılmışdı. Yəni burada da vəziyyət yəni belə olubdu. Əslində yəni kiçik insanların başladığı bir müharibə deyil və insanların özlərini günahlandırması və öz keçmişlərini günahlandırması çox üzücü bir haldır. Həmçinin əlavə onu deyə bilərəm ki, siyasi görüşləri haqqında açıq şəkildə danışmaq bəzən heç də yaxşı deyil. Müəyyən bir toplum var ki, həmin o toplum tərəfindən rasist, yəni irqçi adlandırılırlar. Və ona görə də öz siyasi görüşlərini çox vaxt, çox alman, çoxluq deyə bilərəm ki, başqaları ilə bölüşmür. 9-cu fakt əslində çox maraqlı və bir qədər də gülməli faktdır əslində. Almanlar iş yerində pivə içə bilərlər. Adətən cənubda, Almaniyanın cənubunda Bavariya bölgəsində bu daha çox keçərlidir deyə bilərəm. İnsanlar nahar vaxtı günorta yeməklərində iş yerində pivə içə bilərlər. Yəni bu problem yaratmır. Əgər onlar işə başlayanda yazdıqları, imzaladıqları müqavilə ki var, bu müqavilənin şərtlərini pozmurlarsa və həmin o bir bakal, yəni yarım litrlik bakal pivə onların iş prosesinə mənfi təsirini göstərmirsə, yəni bunda tamamilə azaddılar. Təbii ki, bu nəqliyyat işçilərinə aid edilmir, çünki onların pivə içməsi, yəni alkoqollu içki qəbul etməsi başqa insanların, sərnişinlərin təhlükəsizliyini sual altında qoya bilər.
10-cu fakt isə mənim sevimli yerim Köln-Dom haqqında olacaq. Hansı ki, bəzilərimiz bunu elə Cologne Cathedral, ingiliscə belə adlandırırıq. Tərcümə etsəm deyə bilərəm ki, Köln baş kilsəsi ola bilər və almanlar Köln-Dom deyirlər. Və 3 günlük səfərim olmuşdu Köln şəhərinə. Bu 3 gün ərzində Köln-Doma baxmaqdan heç cür doymamışdım. Həqiqətən də çox gözəl memarlıq nümunəsidir deyə bilərəm. Köln-Dom haqqında müəyyən məlumatlar əldə etmişdim, araşdırmışdım. Bunları da sizinlə paylaşmaq istəyirəm. Memarlıq nümunəsi 632 il ərzində ərsəyə gəlibdi. Yəni hər bucağında tarix yatır və çox gözəl bir yerdir, əsrarəngiz bir yerdir. Yəni hər kəsə tövsiyə edə bilərəm. Mümkün olsa, yəni mütləq gedin. Və bilet alıb ən baş ucuna qədər qalxmaq olar. Tarixçəsinə baxsaq, deyə bilərəm ki, 2-ci Dünya müharibəsi dövründə almanların həmin dövrdəki düşmənləri tərəfindən bütün Köln şəhəri darmadağın edilib və yerlə yeksan olunub. Belə deyək, almanlar həmin şəhəri sonradan yenidən qurublar 2-ci Dünya müharibəsindən sonra. Buna səbəb olaraq onu Köln-Domu istinadgah nöqtəsi kimi istifadə etmək istəkləri olub əslində. Bu həqiqətən sevindirici haldır. Yəni heç düşünmək istəmirəm ki, dünya belə bir gözəl memarlıq nümunəsindən məhrum ola bilərdi və biz də bunu görə bilməzdik. Ümid edirəm ki, videonu çox bəyəndiniz və hələ də burdasınız və sona qədər izlədiniz. Əgər izlədinizsə və bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın. Həmçinin Instagram səhifəm var, Living Abroad adında, elə YouTube kanalımda eyni addadır. Oradan da məni günlük postlarımla izləyə bilərsiniz. Və hələlik isə sizinlə sağollaşmaq istərdim və növbəti videolara qədər. Sağ olun.